Zaurla Günayın evində canlı ifalar. Gəlin dostlar deyə gülə. Ağacılar çiçəyi. Gülüm benim, gülüm benim. Gözlənilməz etiraflar. Mən nəyə görə bunu paylaşmalıyam? Sizə lazımdır bu. Fikirləşməyin ki, mən sizə görə öz rəfiqəmdən üz göz olacağam. Pıça-pıç. Ona bax, ona bax. Əl-əhvələk olub, ona bax. Özünü. Masallah, masallah. Sürprizlər. Dondan dona girənlər. Bazar səhəri bizimlə daha maraqlıdır. Ay, lay, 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 lay. Hey, hey, hey. Ora sənin polyandır. Ora sənin polyandır. Yes! Xeyr, sən mən tərəf ata bilməzsən. Səndir. Mən qalibəm, lay, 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 lay. Mən necə qalib oldum, ay Allah, necə qalib oldum mən? Necə qalib oldum? Lam, da, lam, da, lam, da, lam, da, lam, lam, da, lam, da, lam, da. Spider-Man! Ay Allah! Ay bala, qonaqlar indi gələcək. Bu nədir Zaur? Ay, Spider-Man. Saçını indi düzəltmişdim bunu nə? Spider-Man. Zaur yığ bunu. Spider-Man. Atabalıyla eyni ağılda sizə. Spider-Man. Gör hara uçur Spider-Man'in sənin bax. Spider-Man, lüstürə gedir. Diliş onu da ver mənə, bəs qonaqlar gəlir. Qalibəm, mən qalibəm, mən qalibəm. Masanı düzətməyə əvəzinə. Yes. Zaur, sən al. Zaur, sən uşaq deyilsən ki. Nə varırıq, oynayırıq da. Bildim, oynayırsan, indi qonaqlar gəlirlər. Oy! Nə deyin, oğlum? Sən qalib gələ bilməzsən atıya. Oy, ata yıxılmışdı, gördün. Ay, nə oldu? Gördün, ata yıxılmışdı. Ay, mən... Gör, kim birinci götürəcək? Xeyr, sən mənə qalib gələ bilməzsən. Müsibətlər. Nəyə dağıtmışıq ki, biz burada? Dur. Az saçın başını nə gün dədindir düzətmişdin? Dolu bir saçını. Bilmirəm, hansınızdan məşğul olmayan. Spider-Man uçur, bax. Özümü unutmuşam. Spider-Man'in. Otur. Saçına bax, Diliş, gəl bura. Haradadır darağın? Mimikaları eləməliyik. İdmandır. Gəl. Görək ki, sən mənə elədiklərimi eləyə biləsən? Eləyəm. Getdik. Dur, ayağa. Kim eləyə bilməsə, nə olacaq? Evi tökəcəyik. Evi tökəcəyik. Evi niyə tökürsünüz? Başqa işi yoxdur, qızım. Görək, nə qədər durasın sən ayağın üstündə. Uduzdun, uduzdun. Evi sən dağıdırsan, dağıt. Aç, sağ ol. Yastıqları da. Yuppi! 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 Yes. Dağıdırıq, sonra nəyə dağıtmamıq? Ey! Yes! Evi dağıtmağın nə var ki, biləndə ki, sən yığışdırmayacaqsan. Mama yığışdıracaq. Hə. Məncə, bir az sakit olmağın vaxtıdır, gəl bura. Nə yaxşı tez ayıldınız? Gözləyərdiniz sabahı da. Biz ağıllı uşaqlarıq. Biz neynəmişik ki, qızım? Biz sakitcə bayaqdan oturmuşuq burada. Atabala. Neynirik? Danışırıq, söhbət eləyirik. Sonra da bu kişilər deyirlər ki, siz xanımlar evdə neynirsiniz axı? Elə sizin dalınızca, elə kişinin dalınca, elə uşağa qoyuram. Mən başımda yeni elmi bir mikrofonuz əmələ gəlmişdi qızım. Bu barədə mən sizə iki kəlmə informasiya vermək istəyirəm. Tozu necə qaldırdılarsa? Siz də... Xeyr, mən zəhmət olmasa, mən sizin bir həkim olaraq sizi çox təriflədiklərinə görə mən düşündüm ki, Dilavər həkimin evinə gələm və siz mənə baxasınız. Mən bir konfet yemişəm. Vay, gözlə, mən açaram, mən açaram. Yavaş, yavaş qızım, yavaş. Ay, bala, tez ilə, tez götür onları. Ay, dədə. Qonuşudur.
kimdir? Siz Allah, siz Allah bağışlayın, üzr istəyirəm. Kimdir? Qızım, gəl. Evdə biraz adam çoxdur, narahat olmayın. Narahat olmayın, narahat olmayın. Yatızdır uşağı. Davay, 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 tez gəl. Hələ mən nə deməyim, zor. Qonşudur. Deyir ki, evdə hamı oyanıb yuxudan səhər. Oyansınlar da, nə var ya, yatırlar, nə qədər yatıb. Nə var ya bu qədər yatmaq, ha, qızım? Ona görə bizim binada heç kəs qalmayıb, hamı evini satır. Doktor Baxşəliyeva. Həkim Baxşəliyeva. Utandım, ey, laf, ey, qonşun yandı. Burasını belə eləyək. Yox, burasını biraz belə çək. Bu binadan ev almaq istəyənlərin bəxti çalıb, zaur. Bu tərəfə çək. Hamı ucuz satır. Buna da bu tərəfə çəkmək lazımdır onu. Ata deyir ki, bura qoymaq lazımdır. Yaxşı, onda gəl ortaq məxrəcə gələk. Gəl bura. Məncə bunu ortadan qatlayaq. Sonra sərək bura. İndi qonaq gələcək axıyımıza da təmizləmək lazımdır. Atanın əqqablarını götürək bura tərəfə. Tez ol, qızım, tez ol. Ağıllı balama fərq olaraq. Oy. 100% yenə də başqa qonşudur. Qonşularda hamısı ayağa qalxdılar da. Bu səsküyə kim dözər? Mən də olsaydım, gəlib qapını döyərdim. Oo! Salam mələkim. Biz evi zorla yığışdırdıq atabala. Xoş gəldiniz. Xoş gəldiniz. Xoş gəldiniz. Xoş gəldiniz. Xoş gəldiniz. Buyurun, buyurun, buyurun. Sizin bu məhəbbə bizim xəlasınız. Ve bizimki olmasaydı burada nə gəzirdi? Xoş gördük. Ay salam mələkim. Ay salam. Bu böyük oğuldu, balaca oğul. Bu böyük oğul. Bu böyük oğul. Ağadadaş mənim böyük oğlu. Ay sənə quzu kimsin? O da nəvə deyək. Buyurun, buyurun. Bu balaca oğuldu. Xoş gəlmisiniz. Bu ortancıldır. Bunlar kimdilər? Bunlar biri onun qızıdır, biri ikisi də bunlar kamil. Gəlin, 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 xoş gəlmisiniz. Gəl, gəl, gəlsən, gəl. Necəsiz, nə var, nə var, xoş gəlmisiniz. Bu oğlanı da bilmən görmüşəm, pardasa, bu oğlu uzun. Ola bilər, hə. Ha? Hə, bir dəfə oxuyub televizyon. Bravo, bizim binada qalır yəqin, ona görə. De, burada şeylərimiz var, geyinəbilərsiniz. Başmaqlardan geyinəbilərsiniz. Nə yaxşı gəlir, şəhər rəfiqələr gəlib, gəl qızım. Bax, bacılar gəldilər, nə gözəl, bizim də ata ilə oynamazsan, gəl. Zahar, sən qonaqlarla məşğul ol, mən balaları gətirim, balacaları. Görün bura. Bu bacı balaca deyil ki, gəl bununla oyna. Gəl bura, ürəyim. Uç, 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 maşallah. İnşallah, nə gözəl, nə gözəl, nə gözəl. O çələ, o çələ, o çələ rahat. Ə, sən nə ağıllı oğlansan belə? Ə, sən nə ağıllı oğlansan belə, qızım? Gəl, gələn bura, bacıların yanına, qaqaya bax. Nə sirin qaqadır, buna bax. Gəlin, gəlin, ağadaş mənim, gəlin. Balaca olanda papam mənim. Yeriyə bilir. Sankt-Peterburqdan Karlson gətirmişdi. Poçnonu şir, Karlson. Həmişə siz gələsiniz. Gözəl insan, git qaqaşa bax, yıxılmasın. Ay Allah, nə gözəl insanlar, nə gözəl insanlar. Xoş gəlmişsiniz, gəlin keçin əyləşin. Gəlin ağdadaşın. Görüşək. Gəlin istəyirsiniz, elə burdan əyləşin. Mən də masanı düzəldim. Deyil, Efraz o da məndən gəlir, yəqin ona görə. Gəlin keçin əyləşin. Nə oldu, ürəyim, hacan? İndi babacı ilə dağıdarsan. Gəl bura, qoşulun bir-birinizə, evi dağıdın, yaxşı? Keçin oranı dağıdın, mən də gəlib yığışdıracam. Ha, nə var, nə yox, qardaş mənim, nə tərsiniz? Maşallah, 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 bu günlərim nəsilli köylü buradadırlar. Yox, hamısını gətsəydim, yerləşməzdik. İki oğul, bir qızdır da. Yox, dörd oğlan bir qız. Dörd oğlan bir qız. Maşallah. Bağışlayın da, küçüyə ətdə gəlmişəm. Bəs ikisi halı? Oğulları yığıb gətirsəydim, olmazdı ki. Allah Allah, nə gözəl oldu. Amma mən tanış olaq da, bu Səbuhim, Kamil, evlidirlər hamısı. Dörd uşan, dörd evlidir. Bu biri qalıb, oradakı... O da hələ tuta bilmirəm. Ortancıldır. O da hələ tuta bilmirəm. Onu tuta bilmirəm. Onu tuta bilmirəm. Üçü evlənir. Ay, maşallah. Cəmi dörd nəvə var. Ay, maşallah. Üçü buradadır, kiçik oğlum da o... O isə, bunlar ikisi də fövqələdə Allah nazirində əməkdaşlarıdır. Maşallah olsun. Biri bu hərbiçidir, o da fövqələdə də nəzarət idarəsində işləyir. Əla. Nə yaxşı, sənətə heç birisinin meyli olmadı da gəlməyə qardaş mənə. Yox, bu gəldi biraz, sonra dedi... Mən deyirəm də, səni haradasa görmüşəm də. Gəldi, sonra dedi, mənlik də öyle. Amma düz elədi. Buyurun, buyurun. Bir nəsildən, bir ailədən bir sənətkar çıxar. Ən sağlamı odur. Ən sağlamı odur, ya mən, ya da mən. Yəni, sizdən başqa onsuz da gələn... O da müsəf deyiləmişik də, siz deyilirsiniz. Yox, yox, niyə səhv edirsiniz ki, maşallah olsun.
xalq artistisiniz, maşallah olsun. Yo, milyonların ben... sevgisi var sizdə. Zarafat edirəm ki, səhər-səhər biraz keyfim. Əlbəttə, sizi... Ağdadaş mənim, əsas məsələ, qızı köçürtmüsünüz? Yo, bir qızdır da. Qızım mənim biraz problemlidir. Səhər-səhər istəmirəm o barədə şeyim. Hələ yerimir də qızım mənim. Hə, böyük. Mən bilirəm ki, ağdadaş müəllim onun üçün çox böyük əziyyətlər çəkir. Çox Allah kömək olsun. Allah təala o əziyyətinizi yerdə qoymasın. Və səhər-səhər, can, dağıtdınız. Qızım mənə elə sifarişlər verir ki, deyir, oğlan hündürboy olmalıdır, mavi gözlü olmalıdır. Ay, maşallah. Çox zəngin olmalıdır. Və atası o cürə yağ böyrək içərisində saxlayandan sonra... Savadlı olmalıdır. Saxlayandan sonra nə desin? Ağatlı bir şahzadə olmalıdır. İnşallah Allah nəsib eləsin. Allah bütün, amin, Allah bütün evlatlarımızı xoşbəxt eləsin. Artı neçə yaş oldu qızın ağdaş mənə? 18 yaş oldu. 18 yaş oldu. 19 fevral ayında. Baxır mı bizə? Baxıra, buradan salamlayıram. Adını... Leyla. Leyla. Leyla, Leyla, mən səni salamlayıram. Leyla, sən çox gözəlsən. Çox yaxşı bir insansan. Çox gözəl bir qəlbin var. İnşallah da Allah Taala sənin qəşəng bir bəxtini də açar. Amin, inşallah. Efirdə nə musiqi səsləndirirsinizsə, deməli, kantiya qədər elə orkestrovka gedir də, supleniya gedən kimi mahnını başlayır oxumağa. Səs var amma. Yox, elə səs yox. Uşaq tərzi. Hə, uşaq tərzi. Ağdaş mənim, bir bu günlərim söz vermişsiniz. Mən də istəmişəm ki, siz o retro ifaralara təzə bir ruh vermişsiniz də hamısına da. Var bir neçəsi var. Bir neçəsi var. Mən ən sevdiklərimizdən hamının yaddaşına belə gömülmüş bir dənə mahnımız var da. Onu başlayaq. Başlayaq. Nə olar, xahiş edirəm. Hə, o başı bəlalı mahnı. Dodağına gülüş qonur. Hə, də, niyə başı bəlalı olur ki? Götürüb oxuyurlar da, bu yaxınlarda genə düşmənlərimizdən biri götürüb oxuyurlar. Hə, əsli qələt edirlər, onlar neynəsələr, xeyri yox deyil. Əsas odur, mühürünü siz vurmuşsunuz. Mühür vurulubdur, mühür vurulubdur. Uşaqlar, utanmayın, öz evinizdəki kimi, rahat olun, çay, çörək, nə istəyirsiniz? Çay üçün deyə açıq olsa deyin, dəyişim. Yaxşıdır, nuş olsun. Hələ, sağ olun. Dağıdın, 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 ey, sizin ixtiyarınızdadır, dağıdın. Qırın, tökün, nə istəyirsiniz eləyin. Günay hala yığışdıracaq, problem yoxdur. Dağıdın. Mən özüm yığışdıracam. Gəlin, burada qalarda götürək. Maşallah. Sakitdir. Uy, sən nə sakitsən, doşanım. Güldü balım, güldü. Allah saxlasın. İfa gəlir mi, ağdaş mənimlə? Hə, gəlir. Maşallah, maşallah. Gəlir sənə. Sən oldun mu gəlir? Sevirəm de demişdi istəyəsən. Sevirəm de. Gel, gidək mahnı. Yox, sevirəm deyini verin də, nə olar, xahiş edirəm. Sevirəm de. Hə, indi, mənim işlərim yaxşıdır. Dünən bütün proqramımızı izləmişəm tə, başdan ayağa. Dünən Məsum müəllim gül burdaydı. Məsum müəllim gül burdaydı. Toy eləyirdi dünən. Bəsti xanımın doğum günü. Səkinə xanım. Bəsti xanım da 18 yaş tamam oldu. Səkinə xanımla biz qastrol səfərlərində olmuşuq. Yaxşı yol yoldaşı olub biz. Çox gözəl günlər olub, xatirəli günlər. Məsum da ki, çox sevdiyim qadın. Abır həyalı. Çox tərbiyəli. Yerini bilən. Bax, o sizdə musiqidə, musiqidə elə insanları görəndə qürur hissi keçirirəm ki, hə, bizim musiqimizdə belə sənətkarlarımız və belə şəxsiyyətlərimiz əlbəttə, var. Əlbəttə, əlbəttə. Məsum çox gözəldir. Çox gözəl. Həm intellektiri gözəl, intellektiri həm... Biz söhbət edirik axı qızım. Hə, eyb yox. Xoroşub, gəlirəm. Hə, hə. Hə. Ay, canım. Salamlayıram hər birinə, sabahınız xeyir deyirəm bütün tamaşaçılarımızı, sizin evdən. Çox sağ olun. Bax, mən bir şey deyim, o Mənsum müəllimdə də var. İllər boyu o sizdə olubdur. O abır həyanı gözləmək, o sərhədləri gözləmək, o insanlarla rəftarda, geyimində, neçə ildir artıq? Bir 35-40 il var mı? 40 ilə yaxındır. 40 ilə yaxındır. Yəni, mən heç anadan olmamışdım siz oxuyanda. Nə vaxt başlamışdınız oxumağa? Mən ümumiyyətlə uşaqlıqdan, 7-ci sinifdə oxuyandan ifaçılıq olub, səs yazmaza da olub o vaxtda. Ondan sonra da gəldim, instituta daxil oldum. Elə o vaxtdan da oxumağa başladınız? O vaxtdan başladım, hə. Sonra da İncəsənət Universitetində əlavə qutardım. İndi neçə yaş var, ağdaş mənim? İndi 62. 62 yaşınız var? Bəli, bəli. Yox, ya. Valla. Olanmaz. Heç inanılmaz zaur. Hiss eləmirsiniz, hələ? Hərdən doğrudan gəldim. Hərdən bir çönə onlara baxana deyirsə, bunlar kimi bunlara? Bunlar hərdən gəldilər. Hərdən gəldilər. Hərdən gəldiniz, hə? Məni də keçdilər. Məni də keçdiniz. Qocatdınız məni. Gəlir mi ifası ağırdaş müəllimi? Hə? Bəh, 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 gəlsin. Həyə, həyə, həyə. O illərdə bu mahnı ilə sevənlər hamısı səhər-səhər keyfi yerinə gəlir. We'll be right back.
yaşına koşulmuşam, koşulmuşam. Nedir kızsa nedir keder, ömrü günü hoş olmuşam, ömrü günü hoş olmuşam, ömrü günü hoş olmuşam, hoş olmuşam. Könlüm gəmin eyler, dilim nəğmələr söyler, tək mənə bircə kəlmə sevirəm de. Könlüm gəmin eyler, dilim nəğmələr söyler, tək mənə bircə kəlmə sevirəm de. Uşaqlığımızın mahnısı. Doğrudan uşaqlığımızın. Doğrudan haralara getdik biz çıxdıq. Gəlin bacı ilə oynayaq. Bizim də Pakaleriya zar o vaxtı toylarda rastlaşırıq da. Deyirlər bizim evlənmişik, bizim o vaxt sevgimiz bu musiqi ilə olub, bizim görüşlərimiz bu mahnılarla olub. Həqiqətən. Gəl zar sənin çayında. Deməli, nə sakit otumusunuz bunlar? Elə həyatda da belə sakitdilər. Hə, belədilər. Necə? Nə bilim, mənə oxşamayırlar da. Amma zahirən bu oğlunuz sizə daha çox oxşur. Gəl qapını aç qızım. Yanınızda eləşən oğlan. Sizi çox yaxşı bilərsiniz. Sən qapını. Hə, çox oxşur. Uşaqlı evdə belədir. Qonaqlarımız gəldi yenə. Düzəlməyəcək bura. Bu hərbisi olduğu üçün heç danışmıyır. Kim gəlir? Gör kim gəlir? Gör kim gəlir? Gör kim gəlir? Bəh, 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 bəh. Sazla, sözlən. Hay Allah, qızım. Qızım, yəsən qapını bağlamaq istəyirdi. Can. Can. Nəyəsən uşaq? Hoş gəldiniz. Çox sağ olun. Hoş gəldiniz. Hoş sağlama. Görürsünüz qardaş məlim. Yeməkli içməkli gəlirlər, gələn. Xeyirli olsun. Həqiqətən. Çox sağ olun. Çox sağ olun. Özünü keçir içəri belə qazanlar. Ay Günay xanım. Ay can. Sadəqət gəl. Günay xanım, yox, elə demək olar, yaxşıdır da, can. Can, hoş gəldiniz, hoş gəldiniz, səfa gətirdiniz. Telli toqqalı. Hə, can.
Biri zavrum, biri mənim. Dolma mənim onun, yoxsa dolma orada başqa hamının. Şey. Dolma hamının. Dolma teşekkür ederim, çok sağ olun. Ağdaş mənim, darıxmırsınız? Allah eləmirsiniz. Darıxmazsınız. Sizin evde adam darıxmaz. Bizdə niyə darıxasınız ki siz? Hər şey əladır. Evde qonaq... maşallah genişdir. Evde gembo oldu, ürəyimiz kimi. Ürəyimiz kimi. Ümumiyyətlə, get-gəllisiniz siz. Yəni, gedib gələnlər olursa, belə qonaqlar, qaralar, gəlsin, getsin. Valla, indi son vaxtlar ən çox elə uşaqlar gələndə Salam əleyküm, sədaqət. Gəlin, görüşün. Necəsiz hanım? Nə var, nə yox? Siz necəsiz? Gör nə qədər sabah bir şey. Oğlanlarıdır. Gözəl bir iş görmüşsünüz, valla. Allah hamd olsun. Xoş gəldik sizə. Sədaqət hanımı, Ulduz hanımı bilsin. Salam əleyküm, sənətkar. Canım mənim. Görüşəm, ürəyə bax. Ay Allah. Necəsiz? Çox sağ olun. Sağ olun. Geridə. Valla, sabah iş gördünüz. Bunun kökdədir. Bəli. Nə kökündədir? Kərəmli kökündə. Sağ olun. Ay, canım, ay, canım. Məndən yaxşı çalırsan, ay, zavrum. Sağ ol, sağ ol, valla sağ ol. Eşk olsun ha. Sürpriz oldu bizə. Neyirəm dövləti, neyirəm barı. Əsli qarın. Gəl mən qoyum, gəl mən qoyum. Bax, bax, bax. Abələ əsliyin qarından döndü ailələ. Can, ey can, bəh-bəh! Bəh! Ürəyim, ruhum açıldı, valla. Sən sağ ol, yaşlı. Zavar, bir səni öpüm, sənə qurban. Sənə bir öpüş düşün. Hələ bu yaşa gəlmişəm, indiyəcən səhər-səhər. Belə səhər yeməyi üstü, çay üstü üzərində belə məni sazına köçüləyən olmamışdır. Canı. Gəşək, əyləşin. Zahar televizorda mama gələn. Əyləşin, gələn çaylarınızı da hazırlaşın. Əyləşin. Əyləşin. Zahar mama izin eldirin. Bilsən, saz bizim ruhumuzdur, saz bizim kökümüzdür. Mən burada əyləşə bilərəm. Haradan ürəyin üstü? Ananızın yanında əyləşin. Zahar, yox, ürəyin harada üstü? Orada biz əyləşin. Bir qonaq eviyyəsinin dəvəsidir. Harada xıx desə, orada oturmalıdır. Tak gelirəm. Sizim, biz... Mənim üçün sürpriz oldu. Məsələn, Zahar birdən sazı götürdü. Dedim, yəqin baxacaq orasına, burasına. Sədəflidir falan. Zahar aşıq nəvəsidir. Zahar'ın mən dəvət elədiyi yerə canla başına gəlirəm. Bilirəm ki, onun ruhu, ürəyi, varlığı o sənətdir. O ruhu, mənim çalışanlarımı. Mən bilmirdim. Vay, efirdən. Ata, ata. O ruhun özünü bilirdim. Programlardan da. Hayatı məsələlərə münasibətində görürüm. Uşaqlar sazımı qırarlar. İlk dəfə gördüm. 5 yaşımdan saz ifa edirəm mən. 5 yaşımdan. Nə məktəbinə getmişəm, nə ustad yanına getmişəm, heç birisinə. Qanda var, ruhda var. Qandan, ruhdan gəl. Hay canım. Heç mənə nə deyəcəyini heç də bilmirəm. Çıxartdın da, indi gedib deyərik, ona düzəldərlər, yaxşı. Ver mənə qızım, ver mənə, mən onu bilirəm hara qoyum. Bax, mənim evimdə görsəniz, harada dayanıbdır. Təsəvvür eləyin. Hə, yanında maş qoşaq. Maş. Bunun, indi bu, buna... Dərmə getməyin. Valla... Aşının ruhu da alovlu olur, sazı da. Qoyaram oraya, sabah gələcəm, burada üçüncü balaca saz var. Ona görə cürəsəm hələ gələcəkdir. Yox, sağ ol. Bax, elə sazdan danışmışkən, gəlin bir elə sədaqəti eşidək də. Eşidək də, nə olar ki? Sədaqət! Thank you.
gözler sevgili. Hamur tutmuşam, bir de görəm özüm yoxam orada. El elə ki, özün də düşəsən. İndi canlı-canlı paylaşacaq. Kimin nə ürək sözü var, yazsın. Həla. Dünən maşallah Argentinaya kimi bizi izlədilər. Hayə, Argentinadan yazdılar, mən şoka düşdüm. İndi görək bugün haradan yazacaq. Amma bu Argentina hara, biz hara, bu nə məsələdir? Bölgələrimizin hamısı demək olar ki, dünən yazdı. Hamısını bir-bir oxuya bilmirik. Canlı. İnciyirlər bizdən ki, 1100, 1500, 2000 insanın yazdığını əlbəttə ki, efirdə səsləndirsək, gərək 24 saat efirdə qala. Ona görə mümkün deyil. Amma olacaq ki, oxuyacaq şərhlərimizi yazın. İndi yerləşdirirəm canlı-canlı. Qısaca sponsorlarımıza təşəkkür edib gələcəm. Bunu dolmanı kim bişiribdi? Mən. Ah! Bunu Sədaqət bişirib. Doğrudan. Qız deyil, qızdırmadır. Görürsünüz? Qızdırmayı. Mənə bax, doğrudan. Mənə bax, sən bu cürə gözəl qız. Bu cürə oxuyursan. Bu cürə dolma. Bu cürə oynuyursan. Bu cürə dolma bişirirsən. Dəniyə saz çalıb oxumursan. Amma Zaur, Ağadadaş müəllim səni qabaqladı. Reklam arası soruşur ki, bu cür gözəl qız niyə evlənmir? Bizim Sədaqət də yaxşı cavab verdi ki, elə deyəsən, mən evlənəcəm. Kimdən evlənəsən? Amma adətən axı xanıma söylüyürlər ki, niyə ərə getmir? Evlənmək oğlanı da olur. Hə, yəni, gətirəcəksən. A, ulduz qoyma sən ev adam, gətirəsən, elə şey olar. Valla, dünyanı dağıdar. Elə şey olar. Bu cürə qız böyüdəsən, tərbiyəli, gözəl, göyçək, istedat, hə, adlaş məllim. Biz, məsələn, bax, sənə tadamlarsın qızda, bax, 4 oğul səndə idi, niyə bir dəfə qapısını döymədin ki, ay oldu, sənin də bir gözəl qızın var, bəlkə mən oğlumu alım. Bilsən gərək taylı-taylı tapa, taylı-taylı tapmasa günü yaxşı keçməz. Gün ayı vayla keçər. Daha mən orasını demədim. Biz axı dolma pişirdiyini bilmirdik. Görürsən, gərək biz bu evimizdən canlı yayını çoxdan təşkil eləyərdik ki, siz də bizim Sədaqətin dolma pişirməyini görərdik. Həla dedi. Qız, sən bir verilişlərə gedəndə yeməkdən zaddan işin görsün. O qədər yemək pişirdim, verilişlərə çağırırdılar. Çox sayaladır. Amma zar biri qalıb da, hələ bilmək olmaz. Neçə yaşı var oğlunuzun? Simon, 28 yaşı. Bu, subay sizsiniz. Yadımda bir yaz kimi veriliş aparırdın. Hə, gəldim şeydir. Super idi, mən ona görə qalmışam da. Belə də, bir yaxımdan onu keçdi anam da, bu qarmadı, nə oldu da? Maşallah, gözəl qızda Allah bəxtini sayılır. Bizim Elşən də yazıb, baxırıq, izləyirik, Elişko, fəlakət. Sonra hər kəs baxır, zar müəllim istəyirik. Zeynəb Xanlarovanı çağırasınız və inşallah biz buradan dəvət edirik. Zeynəb xanımı çox sevirik, hamımızın ürəyidir. Hamını sevirik. Salamlayırıq buradan. Onda Zeynəb xanımdan bir şey oxuyaq da, mən sonra sponsorlara keçim. Səndə olar. Bəlkə eşidər bizim evə qonaq gələr. Mən də gəlir. Aylı gecə sərin külək görçəmən, döş yanımı zəhri saçan yasəmən. Aylı gecə sərin külək göçəmən, dört yanımı zətir saçan yasəmən. Amma məni heyrətlərə qərq edəm, amma məni heyrətlərə qərq edəm,
nə çəməndir. Bəh, bəh, bəh. Nə çiçəkdir. Bəh, bəh, bəh. Nə çəməndir. Nə çiçəkdir. Sən, sən, sən. Sən, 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 ay gülüm, sən, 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 görürsən, adam gərək yanında adam olsun ki, sən deyə bilsin yəni. Ay sədaqət. Gözlüklə gözləyiriyor sən deyə. Və yazırlar bizə, Ağadadaş bəyə söylüyüm, personal non yazır ki, superdi, uşaqlığıma qayıtdım, eylab, uşaqlarda... uşaqlar da şirindir, lap yazıblar. Oy, burada bir sonra... sevgi etirafı var, dayan. Kimə? NSHSH Love. Moskvadan salamlar, Ağadadaş müəllim, siz mənim uşaqlıq sevgimsiz. Bir etiraf gəlir. Fəcəlisdə. Allah razı olsun. Bu da bu. Bu da bu. Ağadadaş müəllim kimin uşaqlıq sevgisi deyir ki? Gözümüzü açıb Ulduz xanımı görmüşük. Gözümüzü açıb Ağadadaş müəllimi görmüşük. 50 ildir sənətə xidmət eləyir adam. Ulduz xanım, 50 il. Amma ki, 50 ildir xidmət edir. 50 il, həqiqətən də. Doğrudan. Yəni, bu qırtlaq, bu sinə, bu ruh, bu barmaqlar, bu beyin, bu ürək, bu ritim, bu aşıqda hamısı toplanır da, adaş mənim. Hamısını bu adam 50 deyirlər. Yaşarı bəzən belə əllə tədavilər olur, belə müalicələr. Hə. Ha, indi təsəvvür edin ki, saz sənin sinəndədir, bəli. Onun malizəsinə bax da. Ona görə sağlamdır. Ona görə top kimidir, sağlamdır. Mən sazımı saxlayıram, sazım da mənim. Bəli, ona görə də həmişə elə saz kimi olacaq. Deməli... deyə, amma bir dənə də bunu da deyim sonra. Londondan salamlar Zaur, ən gözəl sənətkarlarımızı salamlayıram. Zaman soy yazıb göndərib, bir də İsveçdən salamlayırıq. Sən çal oxu ay Zaur, Nazlı Alxasova yazıb. Çox maraqlı verilişdir. Çox sağ olun, təşəkkür edirəm. Və mən buradan təşəkkürümüzü bildirəm Kral ət və ət məhsullarına. Deməli, bütün marketlərdə gedirsən Ulduz xanım. Hayda. Bir dənə bu kiloqramlı aldın, alan kimi bundan bir dənəsini hədiyə verilir, götür apar. Nə götür? Valla, bütün marketlərdə. Brothaus, deyə o çörək var ha, mayasız, Almaniyadan gəlmə çörəklərdir. Bir dənə qatqı, qarışıq, içinə bir dənə ular, maya vurulmaz. Ular, mən alıram ondan, çox ləmək. İndi Naxçıvaniyə köçürdüblər. Superdir, superi, super. İçəri gəlsiz alırıq. Həcəbi Naxçıvaniyə. Hə, burada da Naxçıvani yox, Naxçıvani küçəsi. Əslində bir mənazı yerləşir o. Amma mənə bir sizdən. Əcəmi Naxçıvanda olur. Əcəmi də elə oradadır. Siz pis yerdə olmazsınız, elə oradır. Siz pis yerdə olmazsınız, elə oradır. 100% oradır. Brotansımıza təşəkkürümüzü bildirin. Zövqlü insandır. Ağadadaş müəllim çox zövqlü insandır. Əlbəttə. Təşəkkür edirəm. Və təşəkkürümüzü bildirik bizim vitamin şirələrimizə. Balalarımız bayaqdandır ki, içirlər. Mənim qızımdakı heç doymur vitaminlərdən. Çox dadlı, ləzzətlidir. Az granatanın istehsalıdır. Balalarımıza da məsləhət görürük. Böyüklərimiz də sevir. İçirsən yenə. Əslində, dilini çıxartdı, balaca sabaçkalar olayı. Bəs bacıların ki, haradadır? Süzdüm bir qaqaş bacılar, bayaqlı üstünə. Qaqaş bayaqlarımı əndərdi üstünə bütün, orada. Deməli, biz optimalımıza təşəkkürümüzü bildiririk. Qız, sən ərə get inşallah. Optimala səndən gedəcəyik bərabər. Anan aparacam özümüz ikimiz bir yerdə. Bax, biri təzə gəlib, ət çəkən. Sədaqət, onu sənə bağışlayacaq, söz veririk. Ət çəkənin... bizdəndir. Yox, yox, gəl onu yox. Aparat, yox, yox, qulaq as, bu nədir? Təzə gəlib bu. Deməli, aparatı çıxardırsan, olur şirə çəkən. Bax bu. Amma bunu salırsan, olur ət çəkən. Həm şirə çəkəndir, yəni lülə də hazırlaya bilərsən, həm şirə çəkə bilərsən, həm də ət çəkə bilərsən. Yəni bir neçə məişət abadanlığı birində cəmlənir, optimalda. Boşdandır o da, Günay. Əlbəttə. Boşundur, boş, boş ümumiyyətlə brenddir də. Sən bunun materialına bax, keyfiyyətinə bax. Bax, bunu taxdın, ət çəkən olur. Səviyyə. Belə amma şirə çəkəndir. Nə gözəllik belə. İstəyirsən lülə də eləmək olar. Bunu vermək, mənə verməsələr optimallan qutardım. Amma sədaqətə söz verdi ya, sədaqət. Söz verdi. İnşallah. Bizdən sənə hədiyə olacaq. Kişi geyinir deyir, arvad oxşuyur, arvad geyinir, kişi yox. Yəni, bu ondan da elə. Hamısından var. Optimalımıza təşəkkürümüzü bildirik. 012-954-də zəng edin və avtomatik sizə söyləyəcəklər. Besta düyülərimiz var. Deyir, qadın var ki, arpa onun aş eylər. Qadın var ki, buğda onun daş eylər. Amma hansı qadın da, əlindən iş gəlməyən, mənim kimi bir qadın da olsa, besta düyülərindən... Sən əlinə niyə iş gəlmir ki? Mən qoy, biraz özüm pisliyim də. Niyə edirsən ki? Yox, sən elə qəşək yeməklər hazırlayırsan ki. Amma
plov hamı da alınacaq. Əlinizdən belə iş gəlməsə belə, bestə düyüləri o qədər uzanır, o qədər dadlı, qoxusu o qədər gözəl olur ki, doğrudan məsləhət eləyirik. Əsl Hindistan düyüsüdür, basmati düyüsüdür, yeməlidir, dadlıdır. Evinizə qonaq gələndə mütləq bundan bişirin. Elə özünüz də bundan yiyin. Əla, beta çaylarımız var. Çaydan indi içdiyiniz nətərdir? Gətirin, dəyişək sizin çaylarınızı. Az bala dur ayağa bir çay süzgünə. Ab bir qabiliyyətini göstər günə. Niyə gedib oturmusan sən orada? Elə oturur ki, alan olmur da. Yəni də. Yaxşıdır. Bu mövzunu bağladıq, vəssalam. Elə bağlaya-bağlaya qalıb belə də, bağlanıb qalıb hamısı. Adam bu mövzunu açar bir göstərər ondan sonra. Beta çaylarımız və Günayın... Mənim Keyra Colors'ım var, istəyirəm elə ondan danışım. Xanımlarımıza hədiyə verəcəm gedəndə Keyra Colors'an. Sədaqət xanıma da, ulduma da. Əziz xanımlar, Keyra Colors Avropanın ən öndə gedən saç boyasıdır. 61 rəng tonu var. Digər boyalardan fərqi ondadır ki, saçda uzun müddət qalır, yəni tez-tez boya qoymağa ehtiyac qalmayacaq. Ən əsası tərkibində keratin var, saçlarınız daha hamar olacaq və saçların fenlən və yaxud da elə boyadan yanmış olan xanımlarımız mütləq Keyra Colors-dan istifadə eləsinlər, çünki zədələnmiş saçlar bərpa olunacaq. 070-672-6600 nömrəsi aktivdir. Həm xanımlarımız o nömrəyə zəng vura bilərlər, həmçinin də WhatsApp-a yaza bilərlər, suallarını ünvanlaya bilərlər. Keyra Colors, təşəkkürlər. Şeir var deyə. Sıldırımlı qaya nəyimə gərək? İstədiyim odur, yar aşan olar. Həkimin zəhməti gedərdi hədər. Xəstə zəif ola, yara şan ola. Zükür deyər ayaq başsa don qara, sinə bəyaz, qofta yaşıl don qara. Düz-düzə rast gələ, donqar-donqara, sevgi-sevgisinə yaraşan ola. Bəh, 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 sağ olun, sağ olun. Çox sağ olun. Verər sizə. Adamların şeirini deyir, öz şeirlərini demir. Zəhmət olmasa. Səni qarı gördüm qəlbim qan oldu. Ay səni qarı gördüm qəlbim qan oldu. Mənim saqqalımın çal vədəsində. Xətrimə dəydiyim yadıma düşdü. Çox dedim könlümü al vədəsində. Bəh, bəh, bəh. Can. Deyir. Axşam sabah ay ay çeşmə sənin ey ey başına. Ay can, ay can. Axşam sabah ay ay çeşmə sənin ay ay başına. Bilirsən mi neçə canlayar dolayanır? Bilirsən mi neçə canlayar dolayanır? Süleymanı yola salan dünyadır. Ayrılıq təbilini çalan dünyadır. Gözəlliyi əldən alan dünyadır. Güvəndin hüsnümün gül vədəsində. Gərək gedəm ay bu il dağda dincələm. Gərək gedəm ay balam bu il dağda dincələm. Çəmən çiçək çöl yadıma düşübdü ay zalım. Çəmən çiçək çöl yadıma düşübdü. İndi bir dənəsini özün qoxu günəm. Eşk olsun, eşk olsun, eşk olsun. Ruhum açıq. Mən saz adam, bir ulduz xanımı görəndə, bax belə, həm sazı gördüm, bu başqa bir dünyadır. Saz müqəddəsdir, toxunmaq, toxunulmazdır. Ulduz xanım da bir ruh adamıdır da. Adam içi açılır, tökülür, sinəsin tökülür. Ulduz xanım indiyə qədər Zahar kimi sizi müşahidə edən olmuşdu. Yox, yox. Düzünü deyil. Yox, yox, valla yox. Vallahi billahi üzünə baxmaram. Yox, bilirsən. Eləşim. Eləşim, rahat olun.
Yo, bu ayrı bir ortamdır, ona görə deyirəm. Qoy versinlər də. Hə, indi gələcək. Ulduz xanımdan gəlir. Hə, gəlsin, gəlir, gəlir. Hə, biri yatıb orada, ona bax. Ən rahatını o görür, heç kəsə qoşulmur, qadaş. Adı nədir onun? Atam, gəl sənin yerini rahatlaşdır. Balaca qadaş, Allah qorusun. Biləsiniz, qapımızı açan budur. Ehtiyatda ol. Gör, qonşu deyil, yenə yəqin səsini yəqin. Sən həm müdürsən, həm qapı açansın. Kim gəlir? Oh, oh, oh. Gör kim açır, gör kim gəlir.
yaxşısınız? Qonaqlarımız əsas rahatdır, şey bu çayları da dəyişir. Yastıqca götürdün, nə məsələdir? Barışqa qoy, rahat olun. Zümrüt xanım, xoş geldiniz sizdə. Yaxşı olun, nə gözəl qızınız var, maşallah. Maşallah, gününüz olsun. Allah sizin balansınızı saxlasın. Eşitdim, bəstəkardır. Ən azı bəstəkar təhsili alır. Bəli, hal-hazırda doktoranturadayım, bakalavr, magistr, Arif Məlikov kimi dahildir. Bəstəkarın sinifini bitirmişim. Nə gözəl. Qızımızın adı mənim yadımdan çıxır. İlahə. İlahə. Balaca olanda görmüşdüm mən İlahəni, indi böyüyüb məşəl. Nə yaxşı adamlar yığışıb bugün bura belə. Mən elə gəlir ki, biz bugün Zaurla Günaydında savab işə batmış olacaq. Valla? Niyə ki? Necə? Bilmiyorum, indi kim necə başa düşür, başa düşsün. Bu kimə görədir? Bizə görə yoxsa İlahə? Ümumiyyətlə. Birinci dəfədir verilmişsiniz. Subay qızlarımıza görə. Subaydı da İlahə. Biz indi İlahənin də əlişlərinə baxırıq. Sən özünü də qatın, sən də subaysan deyəsin. Gözü cavan gördün məni. Cavan gördüm deyə subaysaydım. Siz hamışa qəşəng görsənirsiniz də, hamınız efir adamları, həm sənət adamları, həm səhnə adamları. Bir maşallah deyin əvvəlcədən. Maşallah. Gözdən yaman qorxur, Zümrüt xanım. 92-ci ildə Zümrüt xanımla biz Ərzizanda bir yerdə konsert vermişik. Bəli. Tərifləyirsən bir vay, tərifləmirsən bir vay. Ayağımız elə yüngül oldu ki, yox, ayağımız elə yüngül oldu Ərzincandan biz çıxan kimi səhərsiz. Ay, sağ ol, mən də bu tortdan doğruyum uşaqlara verin. Hə, məstənlərim? Bu böyükdür, deyəm. Acıblar, 100%. Bunu götürsəm olar da, hə? Bura qoy. Yox, yox, yox. Eybi yox, heç nə olmaz. Mən olsun da. Vallahi da, bəs belə çayı heç qardaş-qardaşa verər, və belə dolmanı heç bacı-bacıya verər, və belə qonaqlığı kim-kimə verər, ha? Mən bir verişdən sonra da burada qalacaq. Qalın da, sizə qurban. Bizim evimiz sizə qurban. Nə vaxt istəyirsiniz, gəlin, qalın, artıq yolu da tanıyırsınız. Ağdadaş mənim, siz də. Nə vaxt istəyirsiniz, gəlin. Bu adam qalaqdan baxır, qonaqdan deyir, mən evdə döyürəm. Mən əslində gəlir ora bir keçi yaşdırım. Arada baxın, bir də görsən tez-tez qapımızı döyürlər. Amma olurmu ki, heç doğrudan da kimsə gələ qapını açmayasan ki, sən Allah qapını açma. Valla bizdə olmayıb. Mən açmıram. Mən də olmayıb. Sən də olur. Allah olsun, deyirəm evdə heç kim yoxdur. Bəs evdə səs gəl ora. Yəni, açmıram da. Demi, sən yox, deyirəm, nə vaxt qonaq qəbul eləmişsiniz? Ay, yox, o qonaqlıq olur. Kervansarad onların evi səndə, onların evi qonaqlıq olur. Siz nə vaxt qəbul eləmişsiniz axıncı dəfə qonaq? Dünən? Kim gəlmişdi? İrandan qonağım gəlir. Mənim də bugün İrandan qonağım var. Yerinə düşdü ki, yerinə düşdü. Valla, gəlibdir, Təbrizdən gəlibdir. Liftə rastlaşdı. Biri-birimizlə sözləşiblər, yoxsa onlar sözləşiblər. Yox, onu mən Təbrizdən çağırmışam, Təbrizli qonaqdır. Birazdan gələcək, inşallah. Mənim evim qonaqsız olmur. Maşallah. Baxmayaraq ki, işlərim çoxdur. Bəzən elə evdə mən olmayanda da, bəzən qonaqlarım da elə mənim. Zümrüt xanım, nə işləriniz var? Çoxdan da mən sizi televiziya ekranlarında görmürəm. Nə işlərim yoxdur. Nə işlərim yoxdur. Zümrüt xanım həm də salistdir. Hə, bilirəm. Həm salistdir, həm pedagoji fəaliyyətim var. Həm elmi işlə məşğulam, kitabı yazıram. İctimai işlə məşğulam. Mənim qızımın... Qoy, özü danışsın da. Mən danışsam, bir yerdə qızını tərifləyir. Buyur, İlahə, işidək. Onsuz da bugün elə-elə başlamışıq. Deyin, nə olacaq burada? Bunun işlərinə lap başım qarışıqdı. İndi tərifləməsin, heç kim almır adamı. Nədə? Baba, almaq elə istəmirəm. Niyə? Alsalar, bax, alacaq sənəti yarımçıq, istəmirəm. Niyə bəlkə elə adam gələcək ki, deyəcək ki, davam elə? Mən kariyerəmi qazanmamış, elə mən ailə qurmadım. Kariyerəmi qazananı 36. Bəli. Kariyerəmi qazandım, dedim mən mənə. İstəsən də buyam, istəməsən də buyam. Özün tərifləsin, desin bu tərifdən sonra. Mənə almaq istəyən varsa, 3 il sonra, 5 il sonra. Mənim qızma anadan olandan elə istəyirdilər ki, üzük taxıb, necə deyilərsə, bu bizimdir. Bir qızımız var da. Bəli, bir qızım. Bəs elə bir uşaqdır. Ağı da, qarası da. Bir uşaq. Həm oğlumdur, həm qızım. Biz də bir qənəyik. Allah hamının balasını, mama rəhmətli. Mamam mənim həm filolog idi, həm rəssam idi, həm heykəltaraş idi. Qızda da var mı? Uşaqlar tort istəyirik. Aa, qızda da. Sənə baxsın, bir də şəkilbi çəksi versin. Vallahi. Doğrudur. Həm şairliyi var, həm bəstəkarlığı var, həm necə deyim, oxumağı var. Görürsən, nanalar var. İndi 10 dənə şey saydı. İndi üçünü sən say. Bir şey deyəcəydim, amma daha demirəm. De.
Niyə küsdün? Yox, bu tərifin dalından onu demək olmaz. Amma bu cür təriflərdən sonra mütləq danışmaq lazımdır. Yox, onun olsaydı, heç olmasa üçünü sən say. Yox, mən çoxdur. Sədaqət xanım ki, lap çoxdandır. Qoy desin, qoy desin, görək anası nə deyib qızı haqqında. Deyişimi oldu, üz üzə. Yox, qoy özü desin. Hər şeydən danışaq, uy. Adalan, bu səndən danışır, nə əlaqəsi var? Şəxsən, mən sədaqəti tərifləyirəm ki, sədaqətdən yoxdur bir dənədir. Yox, bu bir dənə oldu. Həm sənəti, həm gözəlliyi, milli, necə deyirlər, sifətində onun gözəlliyi. Kalariti. Bəli, milli kalariti. O da yenidən gəlir də, Ulduz xanım bizim ulu sənətimizin, bizim necə deyirlər, qanımızdan axan, canımızdan gələn sənətin ki, sənətkarıdır, ustasıdır. Dəfə, o da onun qızıdır, Ulduz o da yenidən gəlməlidir. İlk dəfə o Ozan jurnalını yaratdı. Bəli. Azərbaycanda. Qopuz jurnalını yaratdı. Ulduz xanım o Aşıq Pəri Məclisinin yaranmasında səbəbkar oldu. Ulduz xanım Azərbaycanın hər bir bölgəsindən gənc aşıqlar, o sinəsinə hələ sazı tuta bilməyib, barmaqları titriyən o balalarımızı yığdılar, cəm elədilər, gətirdilər. Bu illər keçib. Ulduz xanım... Gedib Moskvada, harada çıxış eləmişdiniz? VDNK-da, Moskvada. VDNK-da çıxışlar eləyəndə hələ biz heç anadım. Mən də medal almışdım, onda 6 yaşım var. Dedəm, onu tərifləyəm, qardaşım. Bu konular haqqında eləmişdim. Yəni, indi də keçək analar, balalar anaları tərifləsin. Deyin görək, nəyini yəsirib. Ulduz xanım, sən uşaqlar niyə belə sakitdir? Gözünə cəmatın balalar. Mənim qızım elmiş yazır. Elmiş yazır. Şamaxı folkloru. Bizim folkloru, muğamı, hər bir şey haqqında inşallah kitabı da deyəcəyəm. Ulduz xanımın sədaqəti də o kitabı. Bir yerdə işləyəcəyik inşallah, müraciət eləyəcəm. Zahur, sizin kitab oxumağa mən elə gəlir, vaxtınız yoxdur. Mən 5-ci kitabım çıxdı. Təqdimatı oldu mərkəzi kitabxanada, Axundabadına kitabxanada. Bir də bir diskim çıxdı, El Havası, Qaraçı. Orada bir Əvəz Muradov işləyib. Bu havadır, qaraçı. Ay, yox, yox. Can. Arkadaşlar, nəvələrə tut verdin. Aa, maşınlar var, diski verəcəm sənə. Təşəkkür edirəm. Kəndi öz qızımı yedizdirim. Bək, bək, kəbrək. Allah, tüm balaları xoşbət eləsin. Bəh, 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 bəh. Sən bizi burada öldürməyə getirsən. Çiləm bədrey belə mənim qaylarin hamı məyirlər neyləyər düz olan yerdə. Arif məclisində qanay yanımda astarı kim alar ey düz olan yerdə. Aman ay, aman ay, aman ay, aman keçdi günləri. Astarı kim alar ey, biz olan yerlə. Allah Allah. Bu gün elə ancaq mən çalıb oxuyuram da sizdən. Mən mi çəkir bizə? Var, valla. O ayaq da əcdaha oldu ya. Bə bunu biz bundan yatıb. Zümrüt xanım. Biz bundan yatıb durmuşuz. Bəlkə Zümrüt xanım mıdır eşidək? Heç onu eşitmədik axı. Eşidək də. Zümrüt xanım, sizə bir əziyyət verək. Tortu bir kənara qoyun, bir bizi feyziyab eləyin görək. Başdı. Öz gətdiyiniz tortu, imkan verin biz yeyək də, nə olar ki? Bulan bakma dolmuş, güle bunu da
narahat olmayın. Elə elədir. Darıxmısınız burada? Heç kəs ölməsin tərəf. Yaxşıdır. Mənə bax. Bu sənəti özünüz belə seçdiniz ki, məsələn, mütləq bu sahəyə getmək lazımdır. Mütləq məsələn işlədiyiniz sahə. Qismət. Fikirləşdim ki, atamdan güclü müğənni olmayacağım, ona görə... Səs var mı ümumiyyətlə? Hə? Dillər var. Atadan bir şey oxuya bilərsən. Hə? Canlı-canlı. Mənim oğlu canlı-canlı ifa eləyəcəyim. Gəbrəm. Hansın ürəyin istəyir? Elə ağırdaş məndən oxu da. Aha. Ha. Evlərinin dalgaya, evlərinin dalgaya, qayadan baxarlara, qayadan baxarlara. Sənsiz keçən günləri yar. Sənsiz keçən günləri yar, sayaram gəlməz heç sahaya. Balam görmüşəm, sevmişəm, istərəm səni, edirlə çallar. İstərəm səni, Edirnə çağırəm. Bravo! Maşallah, var ama, var ama. Ama yaxşı ki, oxumadın. Gəl yine, gəl otur, gəl, gəl, gəl bir dolmadan dadaq görək. Qoy, mən çay. Sədaqət nətər dolmamış, nətərdir? Doğrudan. Dedim reklam arasına, əllərdə, sağ ol. Siz yemək pişirə bilirsiniz? Ooo, keçək keçdə ərəfə görə kimi ısırsın? Də gəlsin. Mən qalmam. İndi sənə deyirəm ki, sən deyəcək ətər. Amadam getdi. Mən də qəşən çay dəmlədim sizə yeni. Sağ olun. Biz də belə deyidin, ərzində çay bilmişsiniz üçün ödələr. Sağ olun. Həm bəstəki, ay, eqaistdir ya. Sayın haqqında bir deyim var. Deyirəm, bu kimin balasıdır anasının yanında. O deyir mənim, icdəndi küstə anasından. O mənim balamdır. Deyirəm, sağ olun, balası da onu. Onu ver mənə, mən götürüm. Bəh, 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 qız. Dediniz, çay haqqında deyim var. Nə deyim, dağdadaş mən? Deyir, çayın biri faydadır. Çayın biri qaydadır. Kiçik cana faydadır. Çıxdım 5-ə, vur 15-ə. Çay nədir, say nədir. Bizdə deli onlar. Məncə də, valla. Gəşən, indi təbiət qoyununa getməyin yeridir. Bəh, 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 ağaçlar çiçəkləyir. Qabı küləkdə təbiət qoyununa getmək olar. Mən bugün səhər-səhər Arxideyaya gedəndə külək məni götürüb aparmışdı az qala. Yeri gəlmişkən elə təşəkkürlərimi bildirirəm. Gözəl xanımlarımız da istəsə, məsələn, doğrudan da ehtiyacınız yoxdur bəzənməyə. Amma elə sədaqət də, ilahə də bizim subay qızlarımız. İnşallah toyunuz olsa, mən sizi Arxideyaya da aparıb bəzətdirəcəm. Oranın bir gözəl sahibi var, Leyla xanım. O qədər ürəyə gözəl bir xanımdır, o qədər ürəyə gözəl insandır ki. Və peşəkar işçiləri ora toplayıb doğrudan da. Bugün də mənim üzərimdə gözəl xanımlarımız çalışdılar. Turac və makyajımı da afaq elədi. Təşəkkürlərimi bildirəm. Bu da sənin canım. Dolmaya bax, dolmaya. Ağdadaş mənim, çay içməkdən gözü kör olsun. Bəlkə yuxu eləyəsin. Ağdadaş mənim, səni görməyənlərin gözü kör olsun. İfa gəlsin də ağdadaş mənimdən. Mən bilmirəm hansı vaxt efirdəyik. Valla heç mən də bilmirəm, elə nə tər gəldi gedir. Doğrudan nə? Valla, evdən canlı yayımdır, biz bilmirəm.
əmər gözəldən yar olmaz. Bir ömür durnalar qoşa olsa yar olmaz. Qonaq qonağı istəməz. İlaşqan da mənim sinir. Hə, verir. Oho, xoş gəldiniz. Xoş gəldin, ağa, xoş gəldin, səfa gətirdin. Necəsiniz, nə var, nə yox? Xoş gəldin. Xoş gəldin. Cəlal bəydi. Xoş gəldin. Cəlal bəy Təbrizdən gəlibdi. Nə gözəl. Maşallah. Cəlal bəy içəri girən kimi artıq evin qayda qanunlarını bilir. Təbrizdən yox, dünyanın hər yerindən bizi izləyirlər. Salamlayırıq hamısını, bir-bir. Nə yaxşı ki, varsınız. Xoş gəlmişsiniz. Gəlin, mən sizə deyim, onlar, istəyirsə onlar rahatdır. Cəlal bəy, nə cür gəldiniz? Çox yaxşı. İçəri keçsin. Qonaqlarım var Təbrizdən. Hə, iki uşağı var, Sədaqət, ailəlidir. Məli, necəsiniz? Niyə Sədaqət? Əyləşin, haradan istəyirsiniz, əyləşin. Yəni, Cəlal bəy, gəlin burdan əyləşin istəyirsiniz. Kim? Mən bunları götürüm. Yox, mən haqqında məlumat verirəm. Ailəlidir, ailəlidir. Bir dimizə, iki dimizə. Yox, subay qızlarınız var. Mən deyirəm birdən. Çox sağ olun. Yadımdadır. Deməli, bir dəfə Cəlal bəy, xoş gəldin, səfa gətirdin. Nəcürsünüz Təbrizdə? Vəziyyət nəcürdür? Hər şey yaxşıdır. Hər şey yaxşıdır. Çox sağ olun. Evdə, eşikdə, övladlarınız, xanımız. Hamısının salamı var. Çox sağ olun. Hər şey yolunda. Təbriz şirniyyatlarıdır bunlar bildiyim qədərlə. Bəli. Təşəkkür edirəm. Nədir Təbrizdən gəl? Təbrizdən ötürü burnumun ucu gün. Bəh. Bunu xatır... Bu Təbrizə gedən olub aranızda. Mən getmişim. O qədər. Bunu xatırlayırsınız. Bəli.
Baxımıza al. Badamla. O Təbriz qurabiyəsi. Təbriz qurabiyəsi. Bəh, bəh, peçeynəsi. Çox gözəl, çox məşhur bir şirinidir. Sonra Təbrizdən nəyimiz var? Bəh, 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 bunlardan da ötürü rəyim gedər mənim. Çox sağ olun. Ustad Behtoniyə getdiniz mi sizə demişdim? Ustad Behtoniyə yox, təəssüflər, ora gedə bilmədim. Gedə bilmədiniz Ustad Behtoniyə. Deməli, mən o vaxt... Rahat okum. O Nuqadır. Nuqasıdır. Nuqası, Təbrizin Nuqasıdır. Təşəkkür edirəm. Nuş olsun, hoş gəlmişsiniz. Deməli, Təbrizə mən gedəndə o vaxt, hardasa bir 13-14 il bundan qabaq Təbrizdə çəkilişə getmişdim mən. Ustad Şəhriyarın məzarlığı var. Onunla üzbəüz, mən gördüm ki, acından ölürəm. Mədəm gedir də çəkiliş olub acından ölürəm. Ay Allah, mən harada yeyim? Mənə dedilər ki, gəl bura bir Ustad Behtoninin yeri var, orada yemək yeyim. Mən də getdim içəri, mən tanımaram ki. Girmişəm içəri, baxıram ki, bax burada təamları necə görmürsünüz? Eyni ilə belə şüşənin altında, üstündə, qazanda falan hər yerdə olubdur bu yemək içməklərlə. Mən də deyirəm ki, bu dolmadan qoyarsınız, ondan qoyarsınız, bundan qoyarsınız. Mən nə bilim bu nədir? Axırda görürəm gülürlər mən aparanlar ki, bunlar hamısı gildən düzəlibdir. Siz təsəvvür eləməzdiniz ki, dünyada yeganə sənətdir ki, Ustad Behtonidə idi. Və o qədər gözəl onunla məşğul olmuşdu, 40 ilini həsr eləmişdi ona. Allah ona rəhmət eləsin. Təxminən bir 3-4 il bundan qabaq gördüm ki, mən çəkdim Ustad Behtonini. 3-4 il bundan qabaq gördüm ki, ATV-yə mənə bir kitab gətirdilər. İçində də yazıb ki, əzizim Zaura Ustad Behtonidən. O kitab bizim ölüm ayağında oğluna deyib ki, məni şimaldan gəlib yad eləyən yeganə insan Zaur olubdur. Bunu ona çatdırarsan mütləq, vəsiyyət eləyib. Gör insanın, danışıram tüklərim biz bizdən. Ruhuna bax onun, insanlığına bax. Valla, biz Təbrizi çox sevərik. Çox sağ ol, təşəkkür edin. Çox təşəkkür edin. Azərbaycanlı üçün tamam, hər yerini çox sevərik. Başını da, Naxçıvanı da. Gəncəsi də olar, Təbriz olar, Ərdəbil olar. Hamısı Azərbaycandır, hamısı bizə vətəndir, əzizdir. Cəlal, səndən bir mahnı eşidək də. Cəlal da oxuyandı, ha? Mən də piçənləri paylayayım uşaqlara, yesinlər. Tarih. Bizim aramızda heç bir nə məsafə var, nə bir... Bəli. Gecə yumur gözümü,
gəl gözümün ışığı. Tez ol yetir özünü, evimin yaraşığı. Harda sen sevgilim, gel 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 gel. Gözleyirem yolunu. Harda sen sevgilim, gel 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 gel. Gözleyirem yolunu. Semadan donup düşen yanan bir ulduza ben sönüp odum alovum. Tenhayam yalgızam ben. Harda sen sevgilim, gel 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 gel. Gözleyirem yolunu. Hardasan sevgilim, gel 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 gel. Gözleyirem yolunu. Gözleyirem yolunu. Gözleyirem yolunu. Damdaram damdaram. Gözünü yum. Oy oy oy. Ay, ay. Bir de neydi? Yok. Göster. Bir dənə də o da qızımındı, dəstələr. Heç nə. Elə. Otur qızım, otur. Sakitcənə. Otur, heç nə demə bu barədə. Baxım ağzındakı nədir? Nə var da ağzını açasan? Baxım ağzına. Olmaz. Görsənir, görsənir. Nə var ki, mənim qızımın ağzında nə var ki? Ay, baxım, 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 baxım. Ağzını açma, ha. Mamiya demirsən, bu axşam səndən yatmayacam. Atanla yatarsan. Olar ki, atası ilə yatacaq. Atası da yatanda maşallah, uşaq oyaq qalır, özü qorulur. Deməli, sən, mən Medeliyə təşəkkürümü bildirirəm, Günay. Deməli, bu, Ardaş müəllim, mağazanın adı? Royal Musiqi Alətləri. Nə gözəl musiqi alətləri var orada, nə möhtəşəm. Bu piyanina da oradan da Medeli. Səviyyə super, həqiqətən də çox möhtəşəmdir, çox. İnanılmaz dərəcədə möhtəşəmdir. Nə istəsən içində var, akordları, hər şeyi də, hər şeyi. Bir sözlə, bir evin yaraşığı. İnşallah Allah qoysa, siz də evdə... Oxuyan da qabağa salır, toyə tək onu aparırsan. Mənim hələ bir mikrofonum var. Bəli, arkadaş mənim, asan daşınır. Başqa musiqiçilər lazımdır. Mən sizə bir şey deyim, mənim bir dənə mikrofonum var. Flash kartı takırsan oraya, heç belə özüm də oxuma Günan, elə qoy buradan gəlsin səsi. Git məclis yapar. Məclislərə gedəcəm birazdan sonra. Qoyacam Ağaldaş məlum mahnılarını, gedəm toylara. Gör nə inirsən, az görürük üzünü, indi ondan sonra ümumiyyətlə görməliyik. Və mən təşəkkürlərimi bildirmək istəyirəm. Afko Shoes İnstagram səhifəsinə və mağazalarına. Üç yerdə mağazaları var. Memar Əcəmi, Həzəslan, 28 May metrosu. Və dünən İnstagramda paylaşmışdım. Xanımlar o qədər mesajlar yazırlar ki, direktə, ki, Günay, bu hardandır bu ayaqqablar? Bu ayaqqabları hardan əldə etmək olar? Hamısı Afko-dadır, Afko mağazalarındadır. Cürbəcür ayaqqablar var. Təbii ki, hamısını bura gətirmək mümkün deyil. Gərək özünüz gedib... Özünüzə uyğun ayaqqabıları oradan seçəsiz, əziz xanımlarımız. Tural bəyin də dünən ad günü idi. Təbrik eləyirik, Tural bəy. Və sözünüzü də yəqin unutmamısınız da. Zaurla Günaydın verilişindən və eyni zamanda Zaur Günay səhifəsindən əgər gəlmişəm desəniz, o zaman sizə möhtəşəm bir endirim olacaq. Onsuz da cibinizə uyğundur, amma 3-4 ayaqqabını birdən alacaqsınız. Necə ki, mənim qızım artıq ayaqqabını Afko-dan seçir. Təşəkkürümüzü bildirik, bütün sponsorlarımıza təşəkkürümüzü bildirik, optimalımıza təşəkkürümüzü bildirik. Həqiqətən də üzümüzü ağardırlar. Üz ağardandır, ha. Yəni ki, belə bir yıxılı evin dirəyi. Zaur kampaniyanı dedə. Bir arvad alma elə, siz niyə cəmat ərə gedə bilmirlər çox var? Çünki o qədər texnika çıxıb ki də, paltar yuyan, qab yuyan. Ət çəkən, soq çəkən, nə bilim, hər şey çıxıb da, yəni da tozdoran, valla da ehtiyac yoxdur, nə bilim, bir-iki də tələbatlar. Başdan əqara nəqruşqa da. Ha, rəsxot. Başdan əqara rəsxot. Deməli, optimalımıza təşəkkürümüz. Və təşəkkürümüzü bildirik kralımıza, kralımız bizim çox dadlı, ləzzətlidir. Kralın da hədiyələri var. Cəlal ağa, sən gedəndə bundan sənə verəcəm, apararsan. Halaldır, içində başqa bir şey yoxdur, tam təmiz halaldır Cəlal ağa. Evə apararsan, balalarınla beraber, Cəlal ağanın xanımı rəssamdır həm də. Kəşkə onu da gətirəydiniz. İnşallah növbəti dəfə. 5 stadiyolarımıza təşəkkürümüzü bildiririk.
Vitamin şirələrimizə təşəkkürümüzü bildiririk. Vitamin şirələrimiz qutardı bugün, qalmadı. Maşallah, uşaqlarımız içdilər. Bir qutusu qalır. Keyrə. Böylərimiz. Keyrə Colors-dan gözəl xanımlarımıza hədiyə verəcəm. Mütləq. Hər rəngdə var. Təkcə qara yox, digər rənglərimiz də var. Zümrüd xanım sizə də verəcəm. Görürəm, bizim İlahənin də saçlarında boya var. Keyrə Colors-ın digər boyalardan fərqi ondadır ki, keratin var tərkibində. İndi axı dəbdi keratin etdirmək. Cəlal ağa. İçərisində keratin var. İstifadə edin. İlan boğazından çıxır. Cəlal ağa, bu nə qəşəng ayaqqabılardır. Zar ol, rəngi düşməsə kimə verəsən? Bu mənim rəngimə düşməsə. Baxın. Gəl görə kimin ağını olursa görsün. Vallahi gəlin bura qardaşım. Vallahi düz deyirəm. Niyə görə? Hə. Olmaz. Niyə? Ona sonra danışarıq da. Hələ bunu həll eləyək. Bunu deyir. Elə bunu deyir də. Yo, bu sizə fayda. Baxın ölçüsünə. Yo, kimin ağını olsa o gəlir. Yazılmayıb, 2 yazılıb. Am mənim ayağım olar o. Sənin ağın olar Ulduz xanım. Gəl gəl. Sən də o Zoluşkanın bacıları kimi mənim ağım olacaq. Olarsa geyinsin, nə olacaq ki? İndi olsa kişi qadın fərq eləmir. Hamısı 2-2. Yaxçı, yaxçı, əladır. Təzədir, geyin. Mübarək olsun. Mübarək. Mübarək yaramasa da yaratdıracaq sənə. Valla ayağımı oldu qəşəng. Çox mübarək. Özün güclə giyin. Bəlkə Afqodan da yoxla. Birdən o bir şey olmadı. Sol ayaq sağ ayaqdan yekə olur həmişə. Yox, ağa, nə gözəl. Nə bildin ki, mən gözəl. Sanki sizin ayağınıza tikilir belə. Sağlıqla. Orada nə brendi gedir bu? Bu tamamən əl işidir. Əl işidir. Tamam əl işidir. Yəni sıfırdan yüzə hər yerdə. Dəridir. Əl işidirsə ömrünün axırına kimi geyinirsən. Özü əl işidir. Yəni onda heç bir maşın, aparat istifadə olunmur. Hər bir şey əlinə. Mübarək, super. Həbizin qızın toyundayıq. Qardaş müəllim, dünya dağılar verə bilmərəm də keçdi. Bəli başdan. Gəl başımdan dedim ki, sənə gəl oturaq bir görək. Sənə olsa sən geyin, mən gördüm ki, mənim ayağım böyüdü, ona görə dedim ki, sizə görəm. Sizdən heç olmaz. Məndə 41-dir. Ağa, bir söz verdi də gətirəcək. İnşallah. Sizdə neçə, razmerlər necə ölçülür? Məsələn, ölçülər. Elə ölçü sizdə kişi. 42, 42, belə. Mən 42 üçün çox mütədavildir, normal, hamı çox olur. Mən 42 aldım. Bəs siz nə yaxşı bildiniz ki, Zaurun ayağı ölçüsü? Elə belə. Gözə yarı. Boyundan buxulundan. Mütədavil olduğuna görə orta razmer gətirir ki, mənim ağzımı olur. Yəni, biləsiniz. Təşəkkür eləyirəm, maşallah olsun. Qızğın toyunda geyinərsən inşallah. Gözəl xanımlarımızın toyunda inşallah. Tək hər zaman toy bayram olsun evimizdə. Bugün də siz gəldiniz, elə bizim evdə toy bayram oldu. Düzdür, qonşularınız şikayətlənirlər, biri də bayaq gəlmişdir. Əşi, şikayətlənən köçdün getsin. Köçüblər də. Vallah da. Qonşuluq qalıb indi. Bax, kim qonşuluq eləyir? Bax, denən. Ulduz xanım, qonşunu tanıyırsan? Valla tanıyıram. Yox, daha önce gördün nə tərz edin? Hamısını yox. Hamısını yox. Hamısını yox, götür qoy eləyirəm. Hansını tanıyım, hansını mənə tanımayım lazım deyil. Mən bağdakıları demirəm, şəhərdəkiləri deyirəm. Şəhərdə cəmisi iki qonşu tanıyıram. Görürsünüz, ağadaş məlum qonşularla nə tərdir münasibət? Onlar hamısı bilir ki, ağadaş məlum burada yaşayır, bunu bildik. Bəs sizin rəftarınız nə tərdir? Məsələn, adətən əvvəl nə qonşu, bir şey mənim Şuşada biz olanda, anam bir şey çatmayanda bildi, get qonşudan, get qonşudan. Yıxılmadı. Yox, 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 nəyəsə saldı yerə. Ağına düşmədi ki. Ağına düşdü. Sökürlər amma. Hə, heç nə olmaz, qoy söksünlər. Tək elə ev uşaqlar söksünlər. Hələ ki, dağıtmışdır, hə. Hə, bağışlayın. Get qonşudan götür gəlginə. Bu qədər, məsələn, yıxılırdıq, qonşu birinci qaçırdı. Nə bilim, nəsə bir şey olurdu, qonşu tez gəlirdi harayımıza. Belə bir deyim də var da, yaxın qonşu uzaq qohumdan da əzəldir, yaxşıdır. Ya da qonşun pis oldu, köç qutar. Bir dəfə rəhmətli Habil gedir qastrola, yanında da bir oxuyanlar. Oxuyan oxuyur orada səhnədə, atadan, anadan hamısını tərcümə eləyir də almanlara. Axırda gəlir qonşudan da oxuyur. Deyir, bu nə deyil? Tərcümə eləyirlər, yenə başa düşmür. Deyir, başa düşmədim, bir də tərcümə eləyir, başa düşmədim. Çünki o anlayış yoxdur onlarda. Qonşu anlayışı. Qonşu anlayışı olmadığı üçün tərcümə eləyəndən sonra dəfələrlə yenə də başa düşmür ki, bu nə deyil. Amma yaxşı qonşular var, elə Allah yaxşı qonşuların canını sağ eləsin. Mən istəyərdim ki, bizim İlahədən də, sən demə mahnı ifa eləyirmiş. İfasını bir eşidək görək necə ifa eləyir? Ondan əvvəl olaraq. O, həvəskar olaraq. Gəlsin mahnımız. Thank you.
Sevmeyenler de sevdi. Çok sağ ol. Sağ ol. Neyman ah çektim. Rahatsız yapardın rakı. Sağ ol, çok sağ ol. Güzel, çok sağ ol. O vakit Sovyet döneminde bir televizyon oldu. Çağırıp Rafi Semender, Teymur Mustafa evi. Deyip ki sabahları siz efsiz olasın, çekin.
Elə eləyin ki, elə mahnı gətirin ki, uzun olmasın da, səhər proqramı da, səhər-səhər olur da. Nəsə gəlir, buraxırlar fonoqrammanı, bu oxuyur, ortada muğamat çıxır. Dəli oluram. Muğamat çıxanda, yox, əvvəl ona deyir ki, əşi, mən başa düşürəm də, səhər-səhər indi muğamat bizim şah əsərimizdir, öz aramızdır. Plov da bizim şah plovumuzdur, amma onu səhər zavtırıqda yeyirik yox. Mən başa düşürəm, mən niyə başa salırsam? Muğamat oradan çıxanda Səməndər əsəbləşir. Deyir ki, Teymur müəllim, axı biz danışmışdıq, sən dedin plov gözəldir, bozbaş gözəldir, amma səhər yeyilmir. Bu, deyir, valla, bilmirəm bu muğamatı bunun üstünə kim qoyub? Gəl xəbər ol, xəbər ol. Bu muğamatı bunun üstünə görək. Dolma yediyi məsələn səhər-səhər çox gözəl zaxtırıq. Bunlar anabalan nətən mühafizəkardır. Yeah, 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 yeah. O da gələ bir iki söz anlatır. El adam var ki, doğrudan səhər xörək yiyir. Amma siz də yediniz də, yox? Yediniz. Yox, mənə deyirsiniz ki, səhər lirik oxuma. Demək olar günortadır, kəqa. Ona görə deyir. Amma bu, o oxuyan oxumur axı, o bəstəkardır. O sadəcə oran oxuduğu bir dənə o olduğuna görə. Dedim, məhvar uyanmış, xoş oxuyum. Ay, qardaş, belə şey yox deyək. Süfrənin başında qırğın gedir mədəni atışmalar. Bugün özdə üzbəyizə eləşiblərə, məni başda deyişmə oldu. Yaxşı mənada, anam siz nə da, kirməni qabadaviyə gəlmişsiniz, ana bala. Bayaqdan elə bir burada yox idi. Mədəni əlaqələrin inkişafına dəstək idi, biz mədəni şəkildə müzakirəmiz. Nə gözəl, diplomatik. Çox sağ olun ki, gəldiniz. Çox xoş oldu ki, bizim evimizin qonağı siz oldunuz. Günəşdir